Salam dəyərli izləyicilərimiz. Özünə şəxsi tikili ev axtaranlar, Xırdalan şəhərinin tam mərkəzində ev axtaranlar ekrana yaxın əyləşin. Bu gün sizlərin qarşısına möhtəşəm bir həyət evi ilə gəlmişik. Evimiz Xırdalan şəhərində tam mərkəzdə yerləşir. KFC, Heydər Parkı, Misir Parkı evin 50-100 metrlik məsafəsindədir. Təzə bazarın tam yanında yerləşir evimiz. Şəxsi tikilidir, sənədi kupçadır. Yanında məktəb, bağça, ticarət obyektləri hər biri var. Evimiz şəxsi tikili olduğu üçün tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilibdir. Qazı, suyu, işığı daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Küçəyə qədər məsafəsi asfaltdır. Gəldik qiymətə. 195 min manata bütün əşyaları ilə birlikdə satılır. Bəzi müştərilər qeyd edirsiniz ki, bu qiymətə biz şəhərdə ev alarıq. Bəli, şəhərdə ev ala bilərsiniz, amma 2 mərtəbə 5 otaq yox, ancaq 2 otaq. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Evin həyətinə 2 avtomobil rahatlıqla yerləşir. Evin dəhlizi ikili dəhlizdir. Qardırobu quraşdırılıb. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx və ayrı-ayrılıqda sanitar qovşağı. Qonaq otağı, geniş qonaq otağı var. Qeyd etdiyim kimi bütün əşyaları ilə birlikdə satılır. Əşyaların qiyməti evin qiymətinə daxildir. Mətbəxi, geniş mətbəxi var. Mətbəx mebeli quraşdırılıb hazırdır. İsitmə sistemi kombidir. Kombidə quraşdırılıb hazırdır. Sanitar qovşağı, aksesuarlar quraşdırılıb hazırdır. Qeyd etdiyimiz kimi ayrı-ayrılıqda yerləşir sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə 4 yataq otağı və eyvanı yerləşir. Yataq otaqlarıyla tanış olaq. Yataq otaqları da geniş ölçüdədir. Evimiz səliqəli təmirlidir. Təmirə heç bir ehtiyacı yoxdur. Evimiz illər öncə inşa edilib, sadəcə təmiri yenilənib. Çox səliqəlidir, çox gözəl bir ərazidə yerləşir. Evimizin yerləşdiyi əraziyə sözün əsl mənasında söz ola bilməz. Evimizə də həmçinin. Fundament beton karkaz, mərtəbə arası monolit beton cütdaşla inşa edilib, yerdən kürsülüdür. Qeyd etdiyimiz kimi bütün əşyaları ilə birlikdə satılır. Əşyaların qiyməti evin qiymətinə daxildir, sənədi kupçadır.